Salam, xoş gördük hamınızı. Bugün Azərbaycan mətbəxinə aid olan yarpaq dolması hazırlayıram. Və indi yarpaq dolmasına nə lazımdır, onları sizə bir-bir deyəcəyim. Keçək yarpaq dolmasının hazırlanmasına. Artıq yazdı, yurdumuza bahar gəlib. Görürsünüz, qızıl güllər də artıq açıb. Gülləri çox sevirəm. Bu qızıl güllərim də sarmaşıq qızıl güldür. Üzüm tənəyi ilə birlikdə o da yuxarı qaldırmışıq. İndi bu gün sizə əsl yazda bişən yeməklərdən birini, aprel-may yeməyi olan yarpaq dolması hazırlayıram. Onun üçün həyətdən təzə yarpaq yığmağa gəlmişəm. Dolmalıq yarpaqları yığa. Təzə tər, qışdan çıxmışıq. Qışda tutma yarpaqlar işlədirdik. İndi artıq yazdı. Təzə yarpaqlar çıxıb. Göyərti yığmışam dolma üçün. Biraz da təzə nana yığaq. Ətirli olsun. Dadlı. Nananın çox gözəlliyi gəlir. Elə kolu dəbərdən də nananın öz ətri çıxır. Yarım kilogram qarışıq dana və qoyun ətidir. Yağlı. Duz istiot vurmuşam. Soğan. Və bir nəlbəki də bunu zövqə görə düyünü az və çox qədərini artıq siz özünüz seçə bilərsiniz. Düyü əlavə edirik. İndi göyərtilərimizi doğrayaq. Bir dəstə keşniş, bir dəstə şüyüd və bir dəstə də nanə. Zövqə görə dolmaya kəvər də vurmaq olar. Çox gözəl ətirli dad verir. Göyərtiləri ətə əlavə edirik. Ətim çox yağlı olduğuna görə, yəni quyruq qatmışam ətə, yağ qatmıram. Əgər ət yağsızdırsa, onda 2-3 xörək qaşığı ərinmiş kərəyağı ətə qatmaq lazımdır ki, dolma yağlı olsun. Və 1-2-3 qaşıq İsti su əlavə edib əti qarışdıraq. Artıq dolmanın əti də hazırdır. İndi bükməyə başlayaq. Ətə suyu bayaq ona görə vurdum ki, ət biraz həm yumşaq olsun bişəndə, düyülər də içərisində daha da yumşaq olsun. Su içərisində su olanda dolma daha tez bişir və yumşaq olur əti. Əvvəllər biz uşaq olanda dolma bükəndə analarımız, nənələrimiz deyərdilər ki, dolmanı yumru bükün, dördkünc bükməyin. Bax, əvvəllər dolmalarımız belə bükülürdü və safa düzləyirdik. Sonradan bizə Türk mətbəxindən uzun sov dolma bükmək qaydası mod düşdü və indi hansı evə qonaq gedirsənsə, hamında uzun sov dolmalar bükülür. Amma əvvəllər mən gördüyüm Bakıda dolmalar belə bükülürdü. Dolmalardan büküb sapa düzləyib buzxanaya da atmaq olar. Yəni, bunları xırda da bükə bilərik. Böyük yarpaqları bölüb xırda dolmalar da bükə bilərik.
Bunları buzxanada da klyokda saxlayıb sonra yenə bişirmək olur. Evə qəfil bir qonaq gələndə bişirib hazırlayıb süfrəyə qoya bilərik. İndi də Türk mətbəxindən götürdüyümüz bir formada dolma bükək. Yəni uzunsov dolma. Yuxum dəd. Artıq dolmaları büküb qutarmışam. İndi də safa düzdür. Dolmaları safa düzdürəm ki, qazanda açılıb dağılmasın. Həm də götürəndə də safla çox rahat olur. Boş qaba rahat boşaltmaq olur. Dolmalara iğnəni yarpağın bağlanıb qutardığı yerdən keçirdir. İpə düzləmək lazımdır ki, açılmasın. Artıq dolmaları büküb qutardım. İndi qazana yığaq. Qazanın altına bir qapaq qoyub, adətən ət yağsız olanda və qoyun əti olmayanda, dana ətindən bişirəndə qoyun ətinin sümüklərindən və yaxud dana ətinin sümüyündən qazanın altına düzüb dolmaları düzmək olar. İndi bükdüyümüz dolmaları qazana düzək. Üzərinə bir boş qab çevirib, mən dolmaya suyu az tökürəm, hardasa bir iki stəkan kimi su töküb, balaca su yarısına kimi olsa yaxşıdır, çox su çıxmasın, yəni sulu olmasın, o su çəkiləcək axırda canına, dolma tam öz yağına düşür. Dolmanın yarpağı da duzlu olduğuna görə, Ətimiz də özü də duzludur, duz vurmuşam. Bir az qaynayandan sonra suyunda dolmanın şitinə baxar bilərik. Yəni, əgər duzu azdırsa, qazana duz əlavə eləyə bilərik. Və bişməyə qoyuram. Artıq dolma bişib, hazırdır. Süfrəyə verə bilərik. Süfrəyə qatıqla birlikdə verilir. Bəzi bölgələrdə qatığa sarımsaq da qoşurlar, sarımsaqlı qatıqla birlikdə yeyirlər. Əgər dolmanız yağlı qoyun ətindəndirsə, onun yanında limon suyu və yaxud limon vermək də çox yaxşı olar. Nuş olsun, sağ olun, kanalımızı izləməyi unutmayın.